Bugün fərqinə vardım ki, 6 aydır ki, mən Almaniyadayam, amma təəssüflər olsun ki, bu 6 ay ərzində YouTube üçün gündəlik həyatımdan vloq paylaşmamışam. Düzdür, shorts videoları paylaşırdım, amma bu sırf Instagrama çəkdiyim videolar idi. Səbəbi də o idi ki, mən YouTube'a video çəkəndə sözün əsl mənasında çox yoruluram. Video çəkməkdən yox, videonu editləməkdən. Çünki YouTube üçün video çəkəndə hardasa bir 10-20 dəqiqəlik olmalıdır. Və onu editləmək mənim sözün əsl mənasında çox vaxtımı alır və çox enerjimi alırdı. Amma Instagramda belə deyil, rahatlıqla 1 dəqiqəlik video çəkib paylaşa bilərdim. Və buna görə də YouTube'a video çəkməyi dayandırdım. Bir də gözləntim özümdən böyük idi ki, daha maraqlı çəkməliyəm, daha yaxşı çəkməliyəm. Amma sonra fərqinə vardım ki, mən YouTube'a videonu başqaları izləsin deyə yox, öz xatirələrimi unutmayım deyə çəkirdim. Yəni YouTube'a başlama səbəbim də zaten bu idi. Yəni xatirələrimi unutmayım deyə YouTube'a başlamışdım. Və ona görə də bugündən qərara gəldim ki, hər anımı çəkim. Estetik olmağına, qəşəng olmağına çox da ehtiyac yox. Və bir şeyin də fərqinə vardım ki, insanlardan gələn rəylər məni həqiqətən xoşbəxt eləyir. Məsələn, video paylaşmıram, amma gün ərzində bir rəy belə başqa videolarıma gəlir və bu məni həqiqətən çox xoşbəxt eləyir. Çünki mən düşünürəm ki, məsələn, bir şəxs mənim videoma baxır, orada bir fikri bəyənir və sırf mənə özəl bir rəy yazır. Bu çox dəyərlidir mənim üçün və bu məni həqiqətən çox xoşbəxt eləyir. Yəni sizdən gələn bir rəyləri oxumaq. Ona görə də video çəkməyə davam edəcəm və rəylərinizi də gözləyəcəm. Bu müddət ərzində əslində çox ekstra bir şeylər olmadı həyatımda. Universitetə getdim, imtahanlarımı verdim, keçdim imtahanlardan və təzə evə köçdüm. Hal-hazırda təzə evimdəyəm. 3 qızla yaşayırdım. Alman, türk, Hindistanlı idi, o çıxdı, yerinə Qanalı bir qız gəldi. Amma bəzi problemlər oldu. İstəsə story time kimi o problemləri danışaram və oradakı evimin də videosunu və buradakı evimi də göstərərəm sizə. Təzə köçmüşəm bura və idmana başlamışam. Amma təəssüflər olsun ki, yeməyimə diqqət eləmirəm. Yəni normal qidalanmıram. Yəni idmana getməyim boş bir şeymiş kimidir. Amma mən idmana təkcə nə bilim, qəşəng görünüm və s. deyə yox, biraz bir aktivitə olsun. Çünki burada dostum yoxdur, burada heç kəsim yoxdur, təkəm. Ayda təkəm, çox pisəm, heç kəsim yoxdur kimi depressiv də deyiləm, amma heç kəsim yoxdur. Yəni neyləyə bilərəm? Və yetərincə də sosiallaşa bilmədiyim üçün hal-hazırda idman mənim üçün bir eləyə biləcəyim bir aktivitədir. Ona görə də davam elətdirirəm. İndi hazırlaşıb idmana gedəcəm. Siz də məndən birgə gəlirsiniz. Saçımı belə yığdım, amma təəssüflər olsun ki, heç yaxşı olmadı və ümumiyyətlə mən bunu yaxşı bacara bilmirəm. Və belə bir şey çıxmışdı ki, bunu ancaq varlı qızlar eləyə bilir. Kasıblarda yaxşı alınmır. Desəm mən kasıb hissəsindəyəm. Dünən avtobuslar işləmirdi. Bugün heç əmin deyiləm də işləyir, işləmir. Heç gözləməyəcəm. 10 dəqiqədir dayanacağa getməyə. Oradan qatara minirəm. Ayaqla gedəcəm. Mən gəzməyi çox xoşlayıram deyəm. Mənim üçün okeydir, yəni yerimək. Məni bilirsiniz nə xoşuma gəlir, nə çox maraqlıdır. Evlərin içi. Bu mənə Azərbaycanda çox maraqlı olurdu və bunun üçün girirdim Bina.azdan və s. belə saytlar olur axı, kirayə verilən və satılan evlər. Girirdim bir evlərin içinə baxırdım. O makler səhifələri olurdu TikTokda. Evlərin için göstərdi. Baxırdım çünki çox maraqlı gəlir və burada da eynisi. Bu ağacın gözəlliyi. Mən ilk dəfə burada gördüm bunu. Çox qəşəngdir. Qatar 11 dəqiqəyə gələcək və mən hər dəfə gedəndə belə çətinlik çəkəcəmsə, mən o idmana getməyi istəmirəm məncə. Yəni 1 illik abunəliyi almışam və o abunəliyi də ləğv eləmək olmur. Nə bilim ki, o evdən çıxacağım. İndi də mənim üçün çox çətin olur. Çünki 1 saat get, 1 saat qayıt, 1 saat elə orada vaxt keçir. Bu arada bu mənim tək mindiyim qatar deyil. Bu qatara minirəm, sonra başqa stansiyada düşürəm, oradan sonra ora gedənə minirəm. Çox pis oldu. Əvvəl evim oradaydı, idman da burada, amma indi sərf eləmir. Baxın necə qəşəng görünür. Asidim qalmışdı, onu götürdüm, bir də çətirim. İndi gedirəm evə. Bugün köhnə yoldaşım, ev yoldaşımla birgə, köhnə ev yoldaşımla birgə gedirik Düsseldorfa, Zenliyanın təzə filminə baxmalı. Əkin biçin işləri, bu da universitetimiz. Biz gəldik Düsseldorfa və indi sizə masmanı göstərəcəm, tanış olun. Say hi. Hi.
is it? Düsseldorf'un ən bahalı küçəsindəyik. Burada çox qəşəng maşınlar keçir hər dəfə. Və burada Masuma deyir ki, Fransaya oxşuyur. Fransanın vibe-ını düz deyir I əslində, hə. understood that. Yeah. You said Masuma thinks this looks like France. Qəşəng maşınlar keçirdi, indi görünmədi. Çünki zaten brendləri də görə bilərsiniz, Tiffany falan. Bağışlayın ki, videolarda bu qədər küləyin səsi gəlir. Normalda Almaniyada heç külək olmur. Elə bir ki, hiss elədilər ki, mən bu videonu Azərbaycan üçün çəkirəm. I only saw this in New York. This is crazy that this is in Germany. You want this? I'm gonna show you. Mind you're New York, right? Yeah, I never saw this outside of there. So it's crazy for me. I'm in Germany. For me, Germany is like a boring country. And I see this. It's crazy. And I see that the guys are doing TikToks. Really? Which? I don't want to like. Oh, so- they? Everyone is TikToker in there. But I never, you know, you always see that on the internet, like. Actually, I kind of like Düsseldorf now. I never really liked it before, but You know, this city is much more international. international, yeah. Yeah. That's why I like it. Dortmund is so boring. I find it so cool. Səhv yerə gəlmişik. Yerin dəyişiblər daha doğrusu. Və qatarla 22 dəqiqəyə çatacağını göstərir. Və 8 dəqiqəyə də başlayır. Yəni gecikdik. And there was a big fight. Çatdırırmışım. Münster has the best popcorn in the whole Germany. Nothing can compare to Münster popcorn. I have never been in there, that's why I don't know. Oh, make a video. Six. Yeah. Girdiyimiz zalda film hələ başlamamışdı, reklam göstərdilər və buna görə çox xoşbəxt idik, amma sonra öyrəndik ki, biz səhv zaldayıq. Kino başlamayıb, gəldik BC falan ki, biraz vaxt itirək. Getdik. Let's get. Open-minded and understanding and handsome, obviously. So, okay, good. Okay, so keep those things in mind. Filmdən çıxdıq, çox da bəyənmədik. Spoiler bundan sonra spoiler. Niyə oğlan onu aldatdı? Yəni cheat elədi falan. Bunları heç bəyənmədik. Do you like it? Cool movie, but I think, yeah. It's I have nothing to say. Out of 10, it would be 9. 9? Are you sure? 9.5. No. I think it's been 6 something. İndi yeməyə başlayaq. Ya Allah. Marketə gedirəm. Hər şeyim bitib və market məndən çox uzaqdadır. Həbəsə 30 dəqiqə və qatarla. Yoruldum. Bunları necə daşıyacağam? Düşünüb heç nə almaq istəmirəm. Amma alacaq çox şeyim də var. Prosta bilmirəm ki, necə daşıyacağam. Of. Yəni, almaq problem deyil, daşımaq da problem. Buradaydım, çatmışdım. Qapısı bağlandı, qatar getdi. Gördünüz. Çata bilmədim və yüküm də belə yoruldum. İndi də hardasa 10 dəqiqə gözləməliyəm növbəti qatarı. Bunları aldım və 18 euro xərclədim bunlara. Gedirəm paketimi götürməyə. Sifarişim gəlib. Bu biraz fərqlidir və mən bundan ilk dəfə istifadə edəcəm. Normalda ekranda olur, amma məndəki tam ekransızdır, yəni telefonla eləyəcəm. Yəni telefonda oxudacam, öz-özünə açılacaq. Çox maraqlı. Deməli, bunda ayran hazırlamışam. Bunda kartoflu qızardıram. Bunda da ət pişirirəm. Hələ tam pişməyib. Amma qəşəng görünür. Ev yoldaşım, köhnə ev yoldaşımla görüşməyə gedirəm.
Hava çox qəşəng idi. Günəş falan çıxmışdı. İndi hava çox bərbad oldu. Yəni biz havanın yaxşı olduğunu görüb görüş qərarı aldıq, amma hava indi pisləşib. Saçımı da dünəndən beri eləmişdim. İnşallah ki, gözlədiyim kimi olar. Gəlirəm. Necə oldu saçım? Məncə mənə bu tip saç çox gözəl yaraşır. Gəlib çatmışam, Masumanı gözləyirəm. Dedi ki, yarım saat gecikəcək. Mən də gəzirəm və bura çox qəşəngdir, çox təmiz havası var. Və ilk dəfə də mən bura gəlirəm. Yəni, heç vaxt gəlməmişdim. Say hi for my YouTube. Hi. Maybe I'm going... Altdan başqa bir şey giymişəm deyə. Bu nə qədər qalın görünür. Bu Masumə ilə ikinci görüşümdür və biz ancaq söhbət edirik. Əvvəllər eyni evdə yaşasaq da demək olar ki, söhbət eləməmişdik. Onun da həyatında müəyyən çətinliklər var, mənim də həyatımda var və bunu danışıb müzakirə edib bir-birimizə dəstək oluruq. Mənim Almaniyadakı həyatımdan hələlik bu qədər. Sağ olun.